Ölkə üzrə fevral ayının pensiya ödənişi ötən gün tam yekunlaşıb. Bu barədə Dövlət Sosial Müdafiə Fondu məlumat yayıb. Məlumata görə fevralın 10-unda Bakı və Sumqayıt şəhərləri Abşeron rayonu üzrə bu gün isə ölkəmizin digər bölgələrində yaşayan şəxslərin pensiyaları habelə güzəştli şərtlərlə pensiya təyin edilmiş pensiyalar ödənilib. Qeyd edək ki, 2022-ci ilin 1 yanvar tarixindən etibarən tətbiq olunan pensiya artımının yanvar ayı üçün olan artımı da fevral ayının pensiyası ilə birgə ödənilib. Bundan başqa 2022-ci il üzrə verilməsi nəzərdə tutulan 200 manat maddi yardımın rüblər üzrə bölünməklə ilk 50 manatı da fevral ayının pensiyasının üzərinə əlavə olunub.